Bilirsiniz dünyada lap qədimçi qanunu kim yazıb? Hammurabi adında bir adam. Qədim Əram ölkəsində. Dünya bu qanun üçün özünə çox fəxr edir. Çünki miladdan çox həsrlər qabaq bu yazılmış qanunda belə gəlib. Göz əvəzinə göz, diş əvəzinə diş. Dünya bu qanunu ədalət fərz edir. Və o zamandan bəri ədalət haqqında dünyanın məhki budur. Hər kəs öz haqqını axtarır və kimsəyə icazə vermir ki, hətta bir balaca da olsa onun haqqına toxunsun. Dünyanın ədaləti budur və çox təəssüf ki, bu ədalət hər halda insanların daha çox ölümünə səbəb olur. Göz əvəzinə göz qanunu insanı daim qard tutmuş saxlayıb və özündən difa etmək üçün hər zaman hazır amadədir. Bu qanun insanın həyatını kin ilə doldurub, nifrət üstünə nifrət qoyub. Əcib deyil ki, sevgi üçün insanların ürəyində heç bir yer yoxdur. Amma göyün ədaləti, o əsl ədalət bu mənadan fərq edir. Tarının qanununda ədalət başqa bir şeydir. İsa buyurur, əgər üzünün bir tərəfini vursalar, o birisini də onlara çevir. Və başqa bir yerdə cinə deyir, dua etdiyiniz və istədiyiniz hər şeyin elə indidən aldığınıza inanın və sizin üçün olacaq. Duaya durduğunuz zaman hər bir adamın ziddinə ürəyinizdə nə saxlayıbsınız, bağışlayın ki, göylərdə olan atanız da sizin təqsirlərinizi sizə bağışlasın. Əgər bağışlamayasınız, göylərdəki atanız da sizin təqsirlərinizi sizə bağışlamayacaq. Görürsünüz? İsa dua üçün, tarı ilə həqiqi bir rabitə saxlamaq üçün iki şeyə işarə edir. Əvvəlincisi imandır, İkincisi də başqa adamların xatalarını bağışlayan ürək. İsa iman barəsində şagirdlərinə belə deyir. Sizə deyirəm, əgər duada istədiyiniz hər şeyin elə o zaman aldığına inanasınız, sizin üçün olacaqdır. Tarıya imanınız olsun. Doğrusunu sizə deyirəm, hər kəs budağa desə, qalx dəhənzə atıl və ürəyində şübhə etməyib dediyinin olacağına inansa, dediyi kimi olacaq. Dağlar mümkündür gözümüzə tərpənməyən bir şey görünsün. Lakin İsa deyir, iman sözü onu yerindən qaldılar. İsa dağ deməkdə bizim o lap çətin müşküllərimizə işarə edir. O müşküllərə ki, dağ kimi qabağımızda oturublar. Baxın, iman və şübhə ikisi bir yerdə bərabər ola bilməzlər. Əgər şübhə olsa, artıq imana yer yoxdur. İsa bu sözünlə peyrəvlərinə ver öyrətmir. Onları çalışdırır ki, özlərini həqiqi və doğru bir şəkildə görsünlər. Biz insanlar adət üzərinə çox şeylər deyirik, amma ürəyimizdə dediklərimizə elə də etiqadımız yoxdur. Yadıma gəlir, bir gün şəhərimizə çox qar yağdı, elə ki, hər yeri özündə qar bürüdü. Damlar qar əlindən ağırlaşmışdı və onların qardan təmizlənməsi gərək idi.
tanıdığım bir adam ərinirdi ki, dama çıxıb qarı çürüsün. Birdən İsa'nın sözünün yadına düşür. Mənim adımda hər nə istəyəsiniz, sizin üçün edəcəyəm. Bu adam İsa'nın adında dua edib ondan damının çürünməsini istəyir və başını qoyub yatır. Səhər qapını açdıqda qar çürünməmişdi ki heç, donub lap da ağırlaşmışdı. Adam bunu görüncə deyir, elə o əvvəldən bilirdim ki olmayacaq. Görürsünüz, çox zamanlar biz də İsa'nın sözlərini verd kimi istifadə edirik. Onun üçün də heç bir şey olmur. İsa bu təlim ilə sözünü bizim istəyimiz üzərində qurmurdu. Demirdi ki, bizim istəklərimiz onun sözünün mərkəzidir, onun sözünün mehvəridir. Yox. İsa'nın sözünün mehveri bu idi. İmanız tarıya olsun. Əgər tarının sevgisi insanın ürəyində olmaya, o ürəkdə iman yaranmaz. Və insan ürəyini necə tarıya verə bilər, əgər ondan qabaq ürəyini başqa şeylərə verir. Ürəyini tarıya vermiş insan tarının sevgisinə etimad edir və bilir ki, bu sevgi vəfalıdır və onu tək tənha buraxmayacaq. Dar günlərində onun dadına yetişəcək. Özvədətdiyi gözəl diyara Hər yerdən çətin anımda Məsihim olur yanımda Tanrım çağırır məni hər zaman Allahımdır məni yaradan Hara getsə onunla gedərəm
İsa'nın şagirdlerine dediği sözünde ikinci mətləb başka insanları bağışlamaqdır. Duaya durduğunuz zaman her bir adamın ziddinə ürəyinizdə nə saxlayıbsınız? Bağışlayın ki, göylərdə olan atanız da sizin təqsirlərinizi sizə bağışlasın. Əgər bağışlamayasınız, göylərdəki atanız da sizin təqsirlərinizi sizə bağışlamayacaq. İsa bu barədə unudulmayan bir hekayə nəql etdi. Mətta, İsa'nın şagirdi, bu hekayəni belə yazır. Göylərin padişahlığı bir padişaha bənzər ki, nökərləriylə hesablaşmaq istədi. Hesablaşmağa başlayanda yanına 10.000 qəntar borclu birini gətirdilər. Lakin borcu geri verməyə bir şeyi olmadığı üçün padişah əmr verdi ki, onun özü, arvadı, uşaqları və bütün var-yoxu satılsın və borcu geri alınsın. O zaman nökər yerə düşüb ağasına səcdə edərək yalvardı. Ağa, mənə möhlət ver, borcumun hamısını sənə verərəm. Nökərin ağası ona yazığı gəldi. Və onu buraxıb bütün borcunu ona bağışladı. Amma o nökər çölə çıxıb ona 100 dinar borclu olan yoldaşını tapdı. Onu yaxaladı və boğazından tutub dedi, borcunu ver. Yoldaşı yerə düşüb ona yalvardı, mənə möhlət ver, borcumun hamısını sənə verərəm. Amma nökər yoldaşının sözünü qəbul etməyib, borcunu verənə qədər onu zindana atdı. Nökərin qapı yoldaşları bu hadisəni gördükləri zaman çox kədərləndilər və gedib olub keçənləri ağalarına xəbər verdilər. O vaxt nökərin ağası onu yanına çağırıb dedi, ey pis nökər, mənə yalvardığın üçün bütün o borcu sənə bağışladım. Mən sənə mərhəmət etdiyim kimi, aya sən də yoldaşına mərhəmət etməli deyildin? Nökərin ağası qəzəblənib, borcunu verənə qədər onu işkəncə verənlər əlinə verdi. Və İsa sözünə davam verib buyurur, göydəki atam da sizə belə edəcək, əgər sizdən hər biriniz qardaşının xatalarını ürəkdən bağışlamasın. İsa'nın bu hekayəsində olan o böyük həqiqəti görürsünüz. Necə ki görünür, bizim tarı tərəfindən bağışlanmağımız və başqa insanları ürəkdən bağışlamağımız bir-birinə bağlıdır. İsa bu barədə şagirdlərinə öyrətdiyi duada bunu açıqladı. Məgər bunu demirdi. Ey göylərdəki atamız, bizim borclarımızı bizə bağışla, necə ki biz də bizə borclu olanları bağışlayırıq. Mənim üçün qızıldan da baha, almazdan da qiymətli. Görünüşüm yakutan da güzel, büyük Rabbim Allah. Benim için kızıldan da bahar, almazdan da kıymetli. Görünüşüm yakutan da güzel, büyük Rabbim Allah. Senden başka hiç
Sözün mənası nədir? Bu ki, aya bu işimiz o qədər yaxşıdır ki, tarı onun üçün bizə əcr verib, günahlarımızı bağışlamağa bizi layiq görür? Xeyr, əsla, 100 dəfə xeyr. Müqəddəs kitabın əvvəlindən axırınacaq, biz şahidik ki, necə tarının rəhməti onun insanları əff etməsi ilə qol-qola gedir. Ata pərvərdigar İsa Məsihin verdiyi qurbanının xatirinə biz insanları əvəzsiz bağışlayır. Bilirsiniz, bizim də başqa insanları bağışlamağımız nəyi görsədir? Bizim yaxşı adamlar olduğumuzu görsətmir. Bunu görsədir ki, biz pərvərdigarın bizə etdiyi məhəbbətini dərk etmişik, onu anlamışıq. İsanın nəql etdiyi hekayəsində o pis nökər nə qədər ağasının tərəfindən məhəbbət gördüyünü anlamamışdı. Çünki o qədər ağır borcu ona bağışlanmış olduğu halda hazır deyildi yoldaşının ona olan kiçik miqdar borcunu ona bağışlasın. Baxın, bağışlamağın imanla yaxın rabitəsi var. İnsan əgər tarının ona etdiyi mərhəməti, ona görsətdiyi sevgini anlamasa, ürəyi onun sevgisi ilə dolmaz. Tarının sevgisi olmayan ürəkdə də iman tapılmaz. Belə ürək daim şübhələr ilə doludur. Tarının sevgisini anlamayan ürək də başqa insanları bağışlamağa hazır deyil.
Başka insanları bağışlamak avtomat bizim günahlarımızı bağışlandırmır. Ama her halde Tanrı'nın affini kazanmak için yol açır. O zaman ki insan başka adamların hatalarını bağışlayır, özünün de Tanrı huzurunda günahkar olduğunu bir düşünür ve böylece ondan aff isteyip İsa Mesih'in verdiği kefaresiyle temizlenir. Aziz yoldaşım, yüreğine bir bak. Aya kalbinde bağışlamadığın bir adam var. İndi Tanrı'nın senden ne istediğini yaxşı bilirsen, elə deyil. Şadlıqdan Rəbbə oxuyun ey salih adamlar, həmd etmək dürüstkar adama yaraşır. Çəng çalaraq Rəbbə şükür edin, on telli sazla Rəbbə tərənnüm edin. Ona təzə bir nəğmə oxuyun, gözəl çalın şadlıq səsi ilə. Çünki Rəbbin sözü doğrudur, o bütün işlərində vəffalıdır. Rəbb düzlük və ədaləti sevər, Rəbbin məhəbbəti yeryüzünü doldurar. Rəbbin sözü ilə göylər yarandı, göydə olan şeylər də ağzının nəfəsi ilə. Dəhənzin sularını bir yerə yığır, dərin suları ambarlarda saxlayır. Qoy bütün aləm Rəbdən qorxsun, qoy yeryüzündə olan bütün insanlar ondan xoflansınlar. Çünki Rəbbin dediyi vaxt hər şey var oldu. Onun buyurduğu vaxt hər şey quruldu. Rəbb millətlərin tədbirlərini pozar, xalqların niyyətlərini heç edər. Lakin Rəbbin tədbiri əbədə kimi durur, ürəyinin niyyətləri nəsildən nəsilə durur. Xoş o millətin halına ki, Rəbb onun tarzıdır. O xalq ki, Rəbb onu özü üçün miras seçdi. Thank you.
Rəbb göydən baxır, bütün insan oğullarını görür. Sakin olduğu yerdən yeryüzündə olan bütün insanlara baxır. Hamının ürəklərini yaradan o, hər kəsin nə etdiyini bilir.